Salamlayırıq bizi izleyenleri. Koreya'dan bir tane Santa Fe gelipti. Yeni nesil Avro 5. Burada problem nerede? Yani Koreyalıların avtomobile bakmağı yoktu. Yani fikir verdim ki Amerika'dan gelen maşınlarda bir balacana belə daha avtomobile bakmak var. Ama Koreyalılarda yani konkret yoktu. En azından otururlar sürürler. Onlarınki da bəzəkdir, yani təkər qaratmaqdan ibarətdir bunların demək olar avtomobilə hörmətləri. Bax, gör nə gündədir, baxın, bax. Tiagası da, baxın, çıxır ha. Tərpət, tərpət. Görsünüz, az qalır ki çıxsın, beləcə də sürürlər. Bax, birbaşa gətiriblər, heç bir şey deyiləməyiblər, gətiriblər bizdə yağını dəyişirik. Baxırıq görək necədir vəziyyət, amma ki gör nələrlə rastlaşırıq. Baxın, bizdən başqası yenə yalandı, xəbəriniz olsun.